Salam, hər vaxtınız xeyir olsun kanalımızın dəyərli izləyiciləri. Mən Seymur Rəfiyev, hər birinizi salamlayıram. Müsahibə verəcək hər bir müəllimlərə uğur arzulayıram. 18 sentyabr tarixində keçirilmiş müsahibə mərhələsində daha çox verilən sualları sizlərin diqqətinə çatdıracağım və müsahibə mərhələsində sizləri nələr gözləyir və hansı formada suallar olub, siz onlardan xəbərdar olmuş olacaqsınız. İlk öncə hər bir müəllim özünü təqdim etməli. Təqdim etmə təhsillə bağlı olmalıdır. Anadan olma, sonra birinci sinifə daxil olma, məktəbi bitirmə, universitet həyatı və ən əsas da pedagoji fəaliyyətə başlama, yəni müəllimlik sahəsinə gəldiyi müddət. Sonra əgər ki, müəllimlik peşəsində olan zaman hər hansı uğurlarınız varsa, məktəb üçün hansı yeniliklər etmişsə onları qeyd edə bilərsiniz. Diaqnostik və sertifikasiya balınızı da qeyd edə bilərsiniz. Bu sizin təqdim etməyinizdir. Təqdim edən zaman sizin ünsiyyət bacarığınız, ünsiyyətiniz yoxlanılır. Sonra mövzular üzrə 5 mövzudan biri sərbəst sizdən soruşulur. İcmal da apara bilərsiniz özünüzlə. Yəni, ola bilər ki, müəyyən hissədə çaşqınlığı yarada bilər. Orada istifadə edə bilərsiniz. Bugün verilən suallardan biri səsli və səssiz oxu nədir? Bildiyiniz kimi, oxun növləri çoxdur. Daha çox biz məktəb mühitində səsli və səssiz oxudan istifadə edirik. Səsli oxu zamanı şagirdlər mətni səsli oxuyan zaman şagird hansı formada oxudu? Yəni orfoqrafik qayda, orfoepik qaydalara necə əməl etdi? Hər hansı bir başa düşülməyən sözləri varsa, müəllim tərəfindən ona izah verilir. Səsli oxu zaman bunlar görünür. Şagirdin hansı hissədə çətinlik çəkdiyi müəllim tərəfindən izlənilir. Amma səssiz oxu zamanı şagirdlər səssiz oxuyur. Daha çox oxuyub anlama bacarığını inkişaf elətdirən zaman səssiz oxudan istifadə olunur. Səssiz oxunan zaman orfoepik qaydaların pozulduğunu müəllim görə bilmir artıq burada. Çünki şagirdlər özləri səssiz oxuyur və oradakı səhvlərə müəllim münasibət bildirə bilmir. Oxu, səsli və səssiz oxu daha çox dediyim kimi şagirdlər üzərində səsli oxu zamanı olan problemlər müəllim tərəfindən görünür, amma səssiz oxu zamanı görünmür. Növbəti sual belədir ki, təlim modelləri hansılardır? Bildiyiniz kimi, iki təlim modeli var. Yəni, iki təlim modeli var. Təlim modellərindən biri müəllim yönümlü yanaşma, ikincisi şagird yönümlü yanaşma. Burada sanki müəllim mərkəzdə dayanır, hər şey müəllimin istəyinə, arzusuna, istəyinə görə qurulur. Amma şagird yönümlü yanaşmada mərkəzdə şagird dayanır, şagirdin tələbatları, maraqları əsas önə çıxır. Burada şagird aktiv rol oynayır. Yəni, müəllim yönümlükdə şagird pasiv rol oynayır. Amma şagird yönümlükdə artıq şagirdlər daha aktiv olur, problem qoyulur, problem üzərində müzakirələr olunur, şagirdlərin marağı daha da önə çıxarılır. İki təlim modeli var, müəllim yönümlü yanaşma, şagird yönümlü yanaşma. Sonra növbəti sualımız belədir ki, öyrənmə tərzləri hansılardır? Bildiyiniz kimi, öyrənmə tərzi bir neçə formada ola bilər. Məsələn, ən sadə dildə desək, oxuyaraq öyrənmə var, yazaraq öyrənmə var, eşidərək, məsələn, deyək ki, görərək, deyək ki, biz vizual öyrənmə tərzinə baxsaq, videolara baxaraq dərsləri mənimsəmək olur və yaxud müəllim danışır, şagird onu dinləyir. Bu zaman audial öyrənmə olur, yəni eşitmə. Kinestetik
Yəni toxunaraq öyrənmə, bir də oxuyub yazaraq, oxuyub yazaraq öyrənmə var. Öyrənmə tərzləri 4 hissədən ibarətdir. Vizual, audial, yəni eşitmə, kinestetik, yəni toxunaraq. Bir də 4-cü oxuyub yazaraq. Məsələn, elə bir adam var ki, elə bir şagird var ki, yalnız özü oxuyur, öyrənə bilir. Və yaxud insan yazaraq, həm göz yaddaşı ilə, həm yazı ilə mövzunu mənimsəyir. Yazı bacarıqları necə formalaşdırırsınız? Yəni, yazı bacarıqları formalaşdırmaqda biz hüsn xətt qaydalarına diqqət etməliyik. Əsasən, Azərbaycan dilindən məzmun xəttində 3-cü yazı bacarıqlarıdır. Biz şagirdlərdə bunu necə formalaşdıra bilərik? Məsələn, deyək ki, hər hansı bir mətn üzərində işimizi apara bilərik. Esse yazdıra bilərik, ifadə yazdıra bilərik, ibtidailərdə daha çox elan yazdıra bilərik və yaxud sinifdə qrup şəklində bunu aparırıqsa bir neçə qrupa bölə bilərik. Deyək ki, nağıl qrupu yaradarıq, şiir qrupu yaradarıq, təmsil qrupu yaradarıq və yazı bacarıqlarını şagirdlər üçün formalaşdırmış olarıq. Mətn üzərində də apara bilərik. Elan yaza bilərik. Burada hüsn xətt qaydalarına mütləq diqqət etməliyik. Və yaxud hər hansı bir mətnin müəyyən hissəsini qeyd eləyərik. Sonra şagirdin təxəyyülünə uyğun ifadə yazısı yaza bilər. Mətn davamı necə olarsa o qaydada öz fikirlərini yaza bilər. Bu zaman yazı bacarıqlarını formalaşdırmış olarıq. Formativ qiymətləndirmə haqqında danışın. Formativ qiymətləndirmə şagird nailiyyətinin izlənilməsidir. Yəni, hər gün şagird hansı formada cavab verir, inkişafı necə gedir və formativ qiymətləndirmə daha çox biz standart əsasında, standartdan yaranmış təlim nəticəsi və təlim nəticəsinə uyğun qiymətləndirmə meyarları əsasında qiymətləndiririk şagirdləri. 4 səviyyə üzrə qiymətləndiririk. Bu zaman şagirdlərimizi formativ qiymətləndirmə aparan zaman testinə də qiymətləndirə bilərik. Müzakirə ilə də, yönəldici suallarla da qiymətləndirə bilərik. Formativ qiymətləndirmə məktəb daxili qiymətləndirmənin bir növüdür. Müəllim, şagird, valideyn arasında əlaqədir. Şagird nailiyyətinin izlənilməsidir. Əgər şagird dərsə qulaq asmasa, nə edərsiniz? Burada şagird dərsə qulaq asmırsa, deməli, şagirdin fikrini, diqqətini dərsə cəlb etmək lazımdır. Onun maraqlarını, onun istəklərini, rollu oyunlar təşkil etməklə, əsasən burada diqqət problemi var. Şagirdin diqqətini dərsə cəlb etməklə, dərsə qulaq asa bilər və onun istəyinə uyğun dərslər qurularsa, maraq yaranarsa, şagird mütləq o dərsə qulaq asacaq və o diqqət problemi də ardıcıl olaraq öz yerini tapacaq. Həmin şagirdimiz mütəmadi olaraq dərsə qulaq asmırsa, həmişə onu diqqət mərkəzində saxlamalıyıq, yönəldici suallar verməliyik və şagird hiss eləyəcək ki, biz artıq onu diqqət mərkəzində saxlamışıq. Bu zaman dərsə cəlb etmiş olarıq. Komanda işini həyata keçirən zaman hansı bacarıqla inkişaf etdirmək lazımdır? Bildiyimiz kimi, komanda işi deyəndə qruplarla iş, burada ən əsas ünsiyyət bacarığının formalaşdırılması, müzakirə, bir problemin müzakirə üsulu ilə həll olunması, sinifdə problem qoyulur və şagirdlər bunu komanda şəklində müzakirə aparır. Həm əməkdaşlıq olmalıdır burada, bir-birinə qarşılıqlı hörmət olmalıdır. Ən əsas da şagirdlərin fikirlərinə, bir-birinin fikirlərinə tənqidi yanaşması olmalıdır. Bu zaman həm komanda işinin zamanı məntiqi bacarıq formalaşacaq, bir də tənqidi bacarıqlar formalaşacaq. Şagirdləri dərsə necə cəlb edirsiniz?
Şagirdi dərsə cəlb etməkdən ötürü ilk öncə biz həmişə siniflərdə müəyyən prosedur qaydalarımız olur. Sonra şagirdin marağına, tələbatına uyğun dərsə cəlb edirik. O mövzunu biz müəyyən səviyyədə izah etməliyik ki, həmin şagirdin başa düşüləcək dildə izah etməliyik ki, şagird dərsə cəlb olunsun, həm dərsimiz olsun, maraqlı olsun, həm də öyrədici olsun. Yəni, pedagoji prosesin tələblərinə uyğun şagirdin həm öyrətməliyik, həm təlim verməliyik, həm də inkişaf elətdirməliyik. Bir sözlə, şagirdin maraqlarına önəm verməliyik. Kiçik qruplarla iş nə zaman həyata keçirirsiniz, hansı üsullardan istifadə edirsiniz? Ümumiyyətlə, kiçik qruplarla iş 3-4 nəfər və yaxud 4-5 nəfərlik qrup yaradaraq. Burada ən əsas şagirdlərin müzakirə etməsi, bir-birinə müzakirə etməsi, fikir mübadiləsi aparması, birgə fəaliyyət bacarıqlarının inkişaf etdirilməsi. Burada hansı üsullardan istifadə edə bilərik? Müzakirədən də istifadə edə bilərik, beyin həmləsindən də istifadə edə bilərik, bibodan da istifadə edə bilərik. Ən əsas burada kiçik qruplarına iş zamanı şagirdlər birgə fəaliyyət, həm informasiya sürətli inkişaf edir burada, həm də fikir mübadiləsi şagirdlər apara bilir. Ümumiyyətlə, bugünkü müsahibə mərhələsində nəyə diqqət verilir daha çox? Əsasən, həm ünsiyyət bacarığımıza, həm qiymətləndirmə forması. Yəni, şagirdlərin qiymətləndirməsinə diqqətlə baxın, diaqnostik, formativ və summativ. Ən əsas soruşulan diaqnostik qiymətləndirməni necə aparırsınız, formativ qiymətləndirməni necə aparırsınız? Bunlara diqqət edin, bir dənə də əlavə olaraq psixoloji sual ünvanlanır. Sinifin idarə olması ilə bağlı suallar olur bir sual. Daha çox özü təqdim edirsiniz, mövzubuzu təqdim edirsiniz. Bir formativ qiymətləndirmə ilə bağlı bir sual. Bir sualda daha psixoloji suallardan ünvanlanır və bununla da müsahibə mərhələsini uğurla başa vurmuş olursunuz.